Amerika Birləşmiş Ştatları Azərbaycanla Ermənistan arasında sülhün mümkünlüyünə inanır. Bu fikri Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibinin birinci müavini Vedant Patel briefing zamanı səsləndirib. Deyib ki, biz sülhün mümkünlüyünə inanırıq. Dövlət katibi və digərləri sülh yolu ilə nizamlanma prosesində fəal iştirak edirlər. Tərəflər arasında danışıqların gedişi ilə bağlı məlumatım yoxdur, amma biz bu prosesi dəstəkləməyə davam edəcəyik.